İngilis dilini öyrənmək heç bu qədər asan olmamışdı. 2008-ci ildən etibarən 6 yaşdan təxminən 65 yaşa qədər çox tələbəyə dərs keçmişəm. Onların içində həkimlər, müəllimlər, hüquqşünaslar, mühəndislər və sairə peşə sahibləri olublar. Əgər peşəkar təcrübə, fərdi yanaşma və sadə izahlarla ingilis dilini öyrənmək istəyirsinizsə, siz də mənim ingilis dili dərslərimə qoşulun. Niyə məni seçməlisiniz? Çünki illərin sınağından keçmiş təsirli metodlar vasitəsilə ingilis dilini tədris edirəm və hər bir tələbəyə fərdi yanaşıram. Ehtiyac və hədəflərinizə uyğun dərs planı qururam. İzahlarım zamanı mürəkkəb qaydalar yox, yalnız praktik tətbiqlərə əsaslanıram. Nəzərə alın ki, dərslər yalnız onlayn şəkildə keçirilir. Dərsin vaxtı isə sizə uyğun olaraq qurulacaq. Dərslər istəyə əsasən qrup və ya fərdi şəkildə keçirilə bilər.